Xoş gördük. İki otaqlıq növbəti həyət evlərindən biri Xırdalan şəhərində. Təklif edirik. Gəl həyətinə bu istiqamətdən baxaq, dörd daş kürsülüdür. Dörd tərəfi də qoşa daşla inşa olunur. Girişdən sonra mətbəx hissəsi yerləşir. Əslində qapılar zaten çox qəribə proyekti var. Burada sanuzeldə tam təchizat. Bax, buradakı qapı nəyə lazımdır? Bax, bura əslində qonaq otağıdır. Bura isə yataq otağı. Amma siz elə bilərsiniz ki, yataq otağını bax, bu istiqamətdən ayırıb ayrıca bir yataq otağı edə bilərsiniz. Qonaq otağındakı kiçik bir dəhliz vasitəsilə keçid mümkündür. Qiymət 36 min manata. Deyəsən çox danışdım. Yəni alan adam özü bilir, necə etmək lazımdır. Evimiz bu qədər. Təşəkkürlər.